Kardeş, bu məsələni biz buradakı şeyhlərdən soruşmuşuz. Bundan əvvəl Şeyh Süleymandan Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, mən məsədünə məlihi fəhvə şəhid. Kim öz malından ötür ölərsə, o şəhid inşallah ki, torpaqdan ötür, müsəlman torpaqdan ötür ölənlər, vətəndən ötür ölənlər inşallah ki, şəhid sayılırlar. Bu bir tərəfdən. İkinci tərəfdən, yəni əgər müharibəni Müslümanların əmri Azərbaycanda prezident İlham Əliyev elan eləyərsə, birinci təbii ki, dövlətin ordusu var, döyüşü var, ordusu var, qoşunu var. Ən birinci cihad elan eləsə, müharibə elan eləsə, orduya vacibdir. Orduya vacibdir. Onsa bu da birinci bu olur. Yəni birinci ordu. Yox, əgər ordu öhdəsindən gəlməzsə və prezident ümumi səfərbərlik elan eləyərsə, onda artıq hər kəsə vacib olar. Yəni bu Şeyx Süleyman Ruhiyyədinin Rahimallah Hafizəxanlarının verdiyi cavab idi bizə. Yəqin ki, aydın oldu qardaş. İnşallah ki, ölənlər də şəhiddir, inşallah. İnşallah. Çünki Buxari Rahimallah kitabında bab açıb və deyir ki, rəyudər filan şəhid bir nəfərə yəni, müəyyən olaraq demək olmaz ki, filan kəs şəhiddir. Amma deyirik ki, nədir? İnşallah ki, şəhiddir. Salamun aleykum, rahmetullahi və bərəkatuh. İxlasla.com saytı tərəfindən təqdim olundu.